Görüşdə COVID-19-dan sonrakı dünya mövzusunda növbəti Qlobal Bakı Forumunun əhəmiyyətinə toxunuldu. Prezident İlham Əliyevin forumun açılış mərasimindəki çıxışının böyük maraqla qarşılandığı bildirildi. Vuruldu ki, tədbirdə çoxsaydə möhtəbər qonağın iştirak etməsi Qlobal Bakı Forumunun əhəmiyyətini bir daha nümayiş etdirir. Söhbət zamanı bu forumun pandemiyadan sonrakı dövrdə beynəlxalq birliklərin üzləşdiyi məsələlərin müzakirə edildiyi ilk tədbirlərdən biri olduğu məmnunluqla qeyd edildi.